Ermənistan soyqırım ermənilərə deyil Azərbaycanlılara qarşı törədilib. Milli Məclisin vitse-spikeri Ziyadət Əskərov ermənilərin qondarma soyqırımının 100 illiyi ərəfəsində qarşı tərəfin bunu siyasi alətə çevirməsindən danışaraq bu sözləri işlədi. Jurnalistlərə açıqlamasında Ziyadət Əskərov ermənilərin soyqırım siyasətinin gec-tez iflasa uğrayacağını bildirib. Dünyanı belə ayrı-ayrı dövlətləri şantaj eləməyə, bunu ayrı-ayrı yerlərdə qəbul etdirmək, hesab edirəm ki, belə bir işin heç bir perspektivi yoxdur. Perspektivi yoxdur, mənasız bir işdir. Ermənilərin tam əksəriyyəti, özləri də bilir ki, belə bir genosid olmayıb, amma real genosid olub Azərbaycan ərazisində, Xocalıda olub. Və şimdi bax, mən baxıram, dünən Avropa Şurasında da bilirsiniz, bizim deputatlar məsələni qaldırdılar. Xocalı ilə bağlı. Yaxşı, nə üçün Xocalıya münasibət bildirmir? Axı bu Xocalı real bir faktdır.